Verilişimiz qaldığı yerdən davam etməkdədir. Həkim işi proqramını izləyirsiniz və nəzərinizə çatdıraq ki, digər mövzumuz isə əməliyyatsız üsullarla plastika. Bax, bundan bağlı danışacaq. Qonağımız isə Avrasiya Hospital Estetik Mərkəzinin rəhbəri, estetik dermatolog Dr. Nigar Rəsulovadır. Nigar xan, xoş gəlmişsiniz. Xoş gördük, sağ olun. Siz necəsiniz? Dəvətiniz üçün minnətdarım. Çox sağ olun ki, dəvətimizi də qəbul etdiniz, gəldiniz. Əslində, çox bugün maraqlı bir mövzuda danışacaq. Yəni, əməliyyatsız. Bəli, bütün xanımlara yəqin ki, bu mövzu maraqlı olacaqdır. İlk olaraq sualım belə olsun da, deməli, anti-aging nədir? Gəlin, buradan başlayaq danışaq. Amma bizi baxanların başa düşəcəyi rahat dildən izah etsəz daha yaxşı olur. Çalışacağım. Anti-aging ümumiyyətlə yaşlanmaya əleyhinə mübarizə deməkdir. Yəni, anti-yaşlanmaya qarşı mübarizə deməkdir. Bilirik ki, biz hər orqan kimi dəri, dəraltı toxuma, əzələ, bunlar da, yəni yaş artdıqca bunlar da, belə deyək ki, qocalırlar. Çox təəssüf. Bəli, bəli. Yəni, öz funksiyasını itirməyə başlayırlar və anti-aging proqramları ilə, müalicəsi ilə biz bunun qarşısını alırıq. Çünki bilirik ki, biz hər orqanın yaşlanmağına əgər öz-özünə bıraxsaq, bunun sonunda həmin orqanın məhvi ilə, tələf olması ilə nəticələnir. Və dəri də, dəraltı toxuma da, yəni, bir orqandır və ona görə biz daim anti-aging proqramları üzrə dərini qorumalıyıq, yaşlanmaya qarşı mübarizə aparmalıyıq. Bu nə qədər fiziyoloji da olsa yaşlanma, amma belə bir dünyada belə bir söz var, gözəl yaşlanaq. Yəni, artıq hər şey inkişaf edir, bütün tip sahələri inkişaf elədiyi kimi estetik dermatologiyada bura qədər inkişaf edibsə, demək ki, biz anti-aging proqramını gözəl yaşlanmağı bacara bilərik. Aha, aydındır. O zaman estetik dermatologiyada müayinə nədən ibarətdir? Gəlin elə müayinəsindən də danışaq. Bizim müayinələrimiz ilk öncə xəstənin vizual müayinəsidir. Yəni, biz xəstə ilə görüşürük. Xəstənin ilk olaraq yaşını soruşuruq və üzündə nəyi bəyənmir, onları soruşuruq. Çünki biz bəzən nəyisə görə bilərik, hansısa qüsuru görə bilərik, amma əgər bu xəstə üçün narahat eləmirsə, biz həmin hissəni toxunmuruq. Əsas odur ki, xəstənin öz kompleksləri nədən ibarətdir. Yəni, biz vizual baxmalıyıq və xəstəyə güzgünü göstəririk və xəstə ilk olaraq öz kompleksləri nədir, harasındadır. Məsələn, üzün yuxarı hissəsindədir, üzün orta hissəsində, yoxsa üzün aşağı hissəsindədir. İlk olaraq xəstənin dilindən onları dinləyirik. Məsələn, xəstə əlamətləri çox vaxt artıq xəstələr özləri deyirlər ki, bu hissədə qırış var, bu hissədə həcəm əksikliyi var, bu hissədə sallaqlıq var. Xəstəni dinlədikdən sonra biz artıq öz baxış, yəni bucağımızla xəstəyə məsləhətlərimizi görürük ki, və həqiqətən, yəni yaşla bağlı olsun, anatomik olaraq hansısa üzün hansısa nahiyyəsi, yəni xoşa gəlməz olsun, sonra biz öz fikirlərimizi deyirik və əgər xəstəyə mütləq olaraq fikrimiz üst-üstə düşürsə, o zaman artıq prosedurlar təklif edirik. Olubmu ki, bəs elə vaxt olub ki, xəstə deyib, amma siz məsləhət bilməlisiniz? Çox olub, bəli, bəli. Razılaşırlar yoxsa? Razılaşırlar, çox olubdur. Məsələn, son vaxtlar, hətta biz işdə həkim yoldaşlarımla biz bunları müzakirə edirik, hətta gələnlərin valideyni ilə müzakirə edirik, gizli mesajlaşırıq. Məsələn, belə bir problem mən görürəm, hətta psixologlarla da biz bunu danışmışıq. 20-23 yaş arası çox xəstə müraciət edirik və üzlərində nəyisə bəyənmirlər. 20-23 yaşı. Yəni, biz statistik aparmışıq. Yəni, belə deyim də, demək olar ki, hər gün 2-3 xəstə, yəni 20-23 yaş arası yaxınlaşırlar. Nəyisə deyək. Baxırlar, deyirlər, məsələn, üzüm ya arıqdır, mən belə istəmirəm. Üzüm kökdür, mən belə istəmirəm. Göz altında, məsələn, anatomik olaraq bir balaca çökəklik var. Deyirlər, yox, siz bunu tamamilə aradan qaldırmalısınız. Bu, yaşlılıq əlamətidir. Yəni, pasiyentin hər dediyini də biz eləməməliyik, yəni etməməliyik. Burada yaş kriteriyaları var, göstərişlər var, hansı yaşda nələr eləmək olar, hansı yaşda üzrə ümumiyyətlə toxunmaq olmaz. Toxunmaq olarsa, məsələn, profilaktik olaraq tədbirlər görmək lazımdır. Nigar xanım, necə yola salarsınız o cürə pasiyentləri ki, olmaz sizə? Yəni, məsləhət görmürük. Məsləhət, yəni çalışırıq ki, razılaşdıraq.
Daha çox gözəlliklərindən danışırsınız ki, sakitləşsin. Təhsilinə məsələn çox meyilləndiririk ki, çoxsu da təhsilli olurlar. Yəni universitet tələbələri olurlar bizə müraciət edənlər. Yəni biz çalışırıq, bizdən yəni razı yola salırıq. Yəni bizdən sonra bilmirəm eləyirlər, eləmirlər, yəni başqa yerdə bəlkə də. Ümid edirik ki, eləmirlər. Çünki mən çox tez bir. Valideynləri bizə sonradan mesaj yazırlar, təşəkkür edirlər bizə. Ha, hətta. Bəs yaxşı elə yaşdan danışmışkən neçə yaşdan müraciət etsələr tam vaxtı, tam zamanı olar. Ümumiyyətlə, bilirsiniz necə? Biri var profilaktik, biri var müalicəvi. Yəni, profilaktik biz xanıma deyirik ki, siz daim yəni, özünüzə baxmalısınız. Yəni, buna evdə baxımlarda aiddir, buna məsələn, sadə kosmetoloji prosedurlarda aiddir. Hansı ki, bunları məsələn, 20 yaşdan da müraciət edirlər. Üzdə maskalar da, üzə yəni... Mən onlara sizə 25 yaş bax bilirdim. Onlara da 20, əslində mən sizə bir söz deyim, yaşlanma başlayır 20 yaşdan. 20 yaşdan. 20 yaşdan, bəli. Necə çiçək gül açır, ondan sonra solmağa başlayır. Yəni, o solma prosesi başlayır 20 yaşdan. Biz, məsələn, mezoterapiyanı tutaq ki, biz deyirik, iynəli prosedurdur. Biz bunu başlayırıq 25 yaşdan. 30 yaşdan artıq başlayırıq biorevitalizasiyanı başlayırıq və digər prosedurları başlayırıq. Amma kəskin reaksiya verən, yəni kəskin dəyişiklik verən prosedurları biz məsləhət görürük 30 yaşdan sonra. Çünki əslində elə əlamətlər də ondan sonra başlayır. Məsələn, şırımların əmələ gəlməsi, kəskin qırışların əmələ gəlməsi, üzün sallaqlığa doğru meyil eləməsi, yəni bunlar əsasən 30 yaşda başlayır. Amma o demək deyək ki, oturaq gözləyək, 30 yaşda hansısa qırışı görək, ondan sonra həkimə müraciət eləyək. Bax, belələr çox olur. O da biz siz nədən irəli gəlir. Bizim nənəmiz gedib, heç elə şeylər eləyib. Amma nəyə lazımdır deyil. Bir şey fikir vermək lazımdır ki, indi nənələrimizin istifadə elədiyini biz istifadə eləmirik. Bizim gündəlik makyajımız. Havamız da o deyil, ekologiyamız da o deyil. Aydındır. Gəlin elə o zaman başlayaq yaşlanmaya qarşı ilk hansı profilaktik müalicələr edirsiniz, tədbirlər görürsünüz. Əsas dediyim kimi 25 yaşdan biz mezoterapiyanı məsləhət görürük. 30 yaşdan biz başlayırıq artıq anti-aging biorevitalizasiya prosedurlarını və bunlarla bərabər biz dərinin daim üst qatının yenilənməsi ilə məşğul oluruq. Yəni, əsas bizim klinikada fraksional lazer var. Yəni, biz fraksional lazerlə dərinin yenilənməsini təmin edirik. Bu zaman dərinin sadəcə üst qatı deyil, dərinin bütün qatları yenilənmiş olur və köhnə üsullardan, məsələn, sadə peelingdən fərqli olaraq 10 dənə peelingin nəticəsi bir seans fraksional lazerin nəticəsində bərabərdir. Yəni, pasiyent hər həftə gəlməli deyil, cəmi bir dəfə gəlməlidir. Bir dəfə, yəni sadəcə peeling effektini almaq üçün cəmi bir sezonda, belə deyək, qış ayında bir dəfə gəlməsi yetərli olur ki, üstləri tamamilə yenilər. Fəsilə görə də ayrılır, hə? Bəli, bəli. Məsələn, fraksional lazer yayda Amma digər baxım prosedurlarına, profilaktik prosedurlara, digər dəyişiklik verən prosedurlara bütün sezonlarda müraciət etmək. Aydındır. Nigar xanım, əməliyyatsız üsulla radikal dəyişiklik etmək mümkündürmü və necə aparılır bu proses? Bəli, mümkündür. Mən istəyərdim görüntülərimizi mümkünsə edirəm. Aha, indi halası ekrana gələcək. Görüntülərin üzərində daha çox danışa biləcək. Buyurun. Məsələn, bu şəkilə baxsaq, yuxarıda olan şəkil xəstənin öncəki vəziyyətidir və aşağıda olan şəkil xəstənin sonraki vəziyyətidir. Burada üzün sallanma əlaməti var. Yəni, biz buna artıq gecikmiş yaşlanma əlaməti deyirik. Çünki erkən yaşlanma əlaməti başlayır qırışdan. Ondan sonra həcmin itirilməsi, artıq sallaqlıq varsa, biz buna belə deyək, üçüncü stadiya, yəni gecikmiş əlaməti kimi sayırıq. Biz bunu sadəcə əməliyyatsız üsulla, belə deyim sizə, haradasa 20 dəqiqə vaxt sərf etməklə bərpa elədik, yəni xanımın çənə xəttini, üz ovalı deyirik çənə xətti və beynəlxalq dildə buna jawline deyirlər. Həmin xətti tamamilə bərpa etmiş olduq. Və qalıcılıq müddətindən danışmışsa, məsələn, çənə xəttinin qalıcılıq müddəti 1 il yarımdır. Yəni, pasiyent sadəcə il yarımda bir dəfə müraciət eləyir və düzləşmiş çənə xətti ilə, əvvəlki vəziyyətinə qayıtmış çənə xətti ilə, yəni klinikadan çıxa bilir. Aydındır. Digər şəklimiz gəlsin ekrana. Burada məsələn, burada görürsünüz, üzün bir neçə nahiyyəsində problem var. Yəni, üzün orta hissəsindədir problem, bir də aşağı hissəsindədir problem. Orta hissəsində görürsünüz, burada da yenə həcmin itirilməsidir. Sol şəkildə əvvəlki şəkildə, sağ şəkildə, sonraki şəkildə. Və biz mütləq nəyə rəayət edirik, belə deyim, üstünlük veririk ki, mütləq sonraki şəkildə belə xəstənin üzündə nəsə olunması bəlli olmasın. Yəni, bu şəkildə
şəkildə sonrakı şəkilə baxsaz, hiss edəməzsiniz ki, hansısa bir prosedur olunubdur. Sadəcə müqayisə etdikdə biz görürük ki, bəli, əvvəl burada həcm. Hansı proseduru həyata keçirmişsiniz? Məsələn, orada biz dolğulardan istifadə etdik. Orta üzünün dolğusunu. Amma çox maraqlıdır ki, hiss olunmurdu. Bəli, bəli. Bu şəkildə siz necə? Dolğu istifadə etmək, əslində, məsələn, dolğuya aid belə bir qorxu var, fobiya var insanlarda ki, üzüm dolacaq. Məhz yanaq hissənin dolğusunu xəstəyə təklif eləyəndə pasientlərimiz həmişə narazı qalırlar. Deyirlər ki, biz belə böyük qabarıq yanaq istəmirik. Məsələn, o şəkildə, baxın, bu şəkildə, məsələn, ekranda olan şəkildə. Sonraki şəkili görsəz, heç yəni orada dolğu olunduğu, yaxud da xəstənin yanağının həcminin böyük olduğu bəlli deyil. Çünki böyütməmişik biz. Hansı nahiyə ki, həcmini itirilmişdir, sadəcə o nahiyəni bərpa eləmişik ki, üz ovalı yəni bərpa olunsun. Əla. Və mütləq təbii dolğulardan istifadə edirik. Bəs bu nə qədər qalır? Bu, bu da bir il yarım qalır. İl yarım qalır? Bəli, bəli. Yəni, nahiyəsində bir il yarım qalır. Digər şəkilimizə keçid alsaq. Burada burun. Burundur, bəli. Yəni, belə deyim də, artıq estetik dermatologiya qədər inkişaf eləyib ki, bizim plastik cərrahlarımıza artıq yaxınlaşmışıq biz. Məsələn, burada plastik əməliyyat olunmuş pasientimiz idi. Yanlış əməliyyatdan burunda çökmə əmələ gəlmişdi, yəni qığırdaq çökməsi əmələ gəlmişdi və pasientimiz heç cür ikinci əməliyyatı istəmirdi. Ki, narkoz almaq, risk var, necə... O qorxunu yenidən yaşamaq, o həyəcanı. Və necə olacaq, onun riski var ki, yenidən bəyənəcəmi, yenidən çökmələr olar. Yəni, bu da, biz burada da təbii dolğudan istifadə etmişik. Yəni, 10 dəqiqəlik bir prosedurdur, yəni düz burundan xəstəmizi yola salmışıq. Bəs yaxşı, bu nə qədər qalacaq müddəti? Burada da qalıcılıq bir il, bir il yarımdır. Bəs il yarımdan sonra nə edəcəklər? Yenidən müraciət etməlidirlər? Biz siz necədir? Məsələn, burunda əvvəlki vəziyyətə qayıdır. Yəni, yenidən o kompleksdən asılıdır. Yəni, o şiş çəkilir biraz. Bəli. Tamamilə əvvəlki. Yəni, yenidən amma etmək olardır, prosedur təkrar etmək olar. Etmək olar. Məsələn, qırışlarda, şırımlarda necədir? Məsələn, xəstə bizə gəlir, bu il gəlibdir çox dərin bir şırımla. Deyək ki, biz ora 1 qram dolğu vurduq. Məsələn, əsasən nazolabial xəttlər də burada. Pasient gəlir, çox dərin olur şırım. Biz ona bu il 1 qram dolğu vurduq və oranı tamamilə açdıq. Bu dolğunun tərkibi gialuron turşusu olduğuna görə, bu gialuron turşusu bizim bədənimizdə sağaltma prosesini icra edir. Yəni, həmin nahiyəni bir növ sağaldır. Orada su toplamağı təmin eləyir, orada maye balansını təmin eləyir ki, və həmin yer, biz necə, bir ildən sonra oradan dolğu tamamilə sorulub gedir. Amma biz əvvəlki və həmin ildəki şəkilləri müqayisə etdikdə heç vaxt tam əvvəlkinə qayıtmır. Mütləq tam əvvəlkindən yaxşı vəziyyətə qalır. Çünki bir il müddətində gialuron turşusu orada qalıb, dediyim kimi, oranı sağaldıbdır. Yəni, birinci il, əgər biz bir qram istifadə etmişiksə, məsələn, bir ildən sonra xəstə bizə müraciət edir, 90% hallarda bir qramdan yarım istifadə etmiş oluruq. Yəni, miqdar azalır. Çünki orada olan problem də azalır. Aha, aydındır. Nigar xanım, biz siz bu cürə bir sualı aklıma gəldi və çox aktual bir mövzudur. Düşünürəm ki, mən bizi izləyənlər ürəyindən bir sual ünvanlayacağım sizə. Bəzən dolğu elətdirirlər. İstər dodaq, istər yanaq və bu getmir. Bəli, o süni dolğulardır. Ziyanı var mı özlərinə? Süni dolğular, baxın, mən çox təəssüf edirəm ki, hələ də pasientlər tərəfindən də bu sualları alıram. Çünki siz bunun təbliğatı çox sürətli gedir bütün dünyada, bütün ölkələrdə, bütün seminarlarda. Siz düşünün, yəni süni bir preparat olsun, süni bir maddə olsun da, yəni süni bir maddəni deyim də, onu bədəndə necə saxlamaq olar və necə rahat olmaq olar ki, bu, heç bir fəsadə olmayacaq. Yəni, bu, əgər birincisi o ömürlük qalır, ikincisi ömürlük qalır, ikincisi bunun əyilmə və yer dəyişmə riskləri var. Məsələn, biz çox xəstə görmüşük, yəni 10 il, 15 il bundan əvvəl üzünə süni dolğu vurulubdur, yanağa vurulubdur, o dolğular hal-hazırda buradadır. Yəni, üzün aşağı hissəsində yer dəyişilibdir. Yaxud da, məsələn, nazolabial nahiyyə ilə işləyirik, əlimizi vururuq, orada, məsələn, bərklik var. Həmin nahiyyədə deyil, yuxarı nahiyyədədir, aşağı nahiyyədə. Gəlib düyün şəklində yer dəyişir, yəni. Yer dəyişmə riski var. Bunu necə bilə bilərlər ki, yaxşı, bax, bu qalıcı olacaqdır, sünidir. Preparatın.
Preparatın bilirsiniz necə? Mütləq, yəni həkimə, onsuz da həkimə yaxınlaşanda həmin həkimə inanıb yaxınlaşılır. Bu ayrı bir mövzu. Amma həkimə inansalar da, yəni həmişə özlərini də sığortalasınlar. Mütləq olaraq, yəni hansı preparat vurulacaq onu soruşsunlar. Hansı preparat vurulacaq baxsınlar, yanında açsınlar. Preparat yanında açılsın, içərisindəki sertifikatını tələb eləsinlər. Məsələn, mən çox xəstələrə deyirəm, mən onsuz da işlədiyim gündən indiyənə qədər biz bütün pasiyentlərimizə sertifikatı veririk, yəni daxilindən çıxardırıq, veririk və deyirik ki, bunu daimi özünüzlə saxlayın. Hətta inarsız pasiyentlər götürmək istəməyəndə asistentim dalınca gedir ki, mütləq bunu götürün, yəni bu bizdə qalmasın. Bizdə proqramda hər şey qalır, bütün danılar qalır, sizdə də mütləq evdə qalsın. Siz güvəndən əlavə, yəni özünüzə ən çox özlərinə güvənmədilər. Əllərində olanda ki, mənə bu vurulubdur, evdə rahat-rahat oxuyurlar onu. Baxırlar, görürlər ki, tərkibi həqiqətən gialuron turşusudur, təbii tərkibdir, bu gedəcək, bu orqanizm tərəfindən sorulur, yox olur. Yəni, mütləq yoxlasınlar ki, hansı preparat vurulacaqlar. Aydındır. Nigə xanım, söhbətimizdə qaldığımız yerdən davam edəcəyik. Hal-hazırda bir görüntümüz olmalıdır. İzləyək, daha sonra qayıdırıq. Gəlir, dəyişir üzündəki cizgilər. Yorğunluğun verdiyi silinməz dərin izlər. Aynaya baxdıqda başqa birini görürsən. Özünlə üzləşməyə üzün gəlmir. Artıq əl çatmaz heç nə yoxdur. Estetik dermatolog Dr. Nigar Rəsulova ilə cərrahi əməliyyatsız, təbiiliyi pozmadan gənc görünüşünüzü geri qaytara bilərsiniz. Yaşlanmadan yaşayaq. Ruhun kimi gənc görün. Qaldığımız yerdən davam edirik. Nəzərinizə çatdırım ki, bizim hal-hazırda danışdığımız mövzu əməliyyatsız üsullarla plastikadır. Bax, bununla bağlı danışırıq və qonağımız Avrasiya Hospital Estetik Mərkəzinin rəhbəri, estetik dermatolog Dr. Nigar Rəsulovadır. Nigar xanım, qaldığımız yerdən davam edək. Şəkillər olmalıdır, səhv etmirəmsə, şəkillərlə davam etdirək söhbətimizi. Aha, bax, bu şəkildə. Bu şəkildə də, məsələn, görürsünüz, həm yanağın həcmi etmişdir. Yəni, yanaqda belə bir problem əmələ gəlir. Pasiyent gəlir, bizə deyir ki, yanağımda xət əmələ gəlib. Görsəniz, məsələn, soldakı şəkildə yanağı iki hissəyə bölünən belə bir xət əmələ gəlib. Daha çox pasiyentlər, məsələn, burada yanağı başa düşmələ gəlib, deyilək ki, göz altım şişib. Buradan xət əmələ gəldiyi üçün, bu hissə çökdüyü üçün bura şiş qalır. Yəni, bura heç vaxt çökməyən bir hissədir. Yaxınlaşırlar, deyilər ki, buranı yox eləmək lazımdır. Yəni, pasiyentin dediyi sözləri deyirəm. Problem isə əslində aşağı hissədədir. Yəni, aşağı hissə çökdüyü üçün yuxarı olduğu kimi qalıbdır. Yəni, burada da sadəcə dolğudan istifadə eləməklə bütün üzün bərpasını bacardıq. Aha, aydındır. Növbəti şəklimizdə yenə bir burun. Yenə burun, bəli, yenə əməliyyat olunmuş burundur buradadır. Görürsünüz, sol tərəfdə burun həddindən artıq çox çökmüşdür. Hətta burun sümükləri də görsənirdi. Hətta burun əməliyyatında bilirsiniz də, üstə hampı götürəndən sonra kənar sümükləri bir-birinə birləşdirilər. Bu pasiyentimizdə kənar sümüklər açıq vəziyyətdə qalmışdır. Yəni, toxunanda da, vizual olaraq da, yəni iki dənə sümük yan tərəflərdən çıxıq vəziyyətdə idi. Burada da sadəcə dolğu istifadə eləməklə təbii bir... Heç bir ziyanı yoxdur, nəfəs yollarına? Yox, yox, biz nəfəs yollarına toxunmuruq. Biz işləyirik dər altı toxumayla. Sadəcə birbaşa dərinin altına, orada onsuz da çox az bir məsafə, dərinin altında birbaşa sümük qığırdaq toxumasıdır. Onun üzərinə, yəni çökmüş hissələrə filler dolğusunu, filler tətbiq etməklə düz vizual bir görünüş əldə edir. Digər şəklimizdə gözaltıdır. Burada məsələn gözaltı dolğu, gözaltı qaraltılar, çökəkliklər, bunlar həm yaşdan əmələ gəlir, həm də bəzən irsi olaraq əmələ gəlir. Məsələn, mənim çox pasiyentlərim var ki, hətta 25-26 yaşında biz qəbul edirik bunları. Məsələn, onlarda artıq genetik olur. Məsələn, gəlirlər ya valideyində, çox vaxt ata tərəfdən irsi olaraq keçmiş olur və yaxud da anasında məsələn görürük. Onda bərpa etmək oluruq. Burada da, yəni, yenə təbii dolğudan istifadə edirik. Burada da qalıcılıq 1 il yarımdır. 10 dəqiqəlik bir prosedurdur. 10 dəqiqəlik. Bəli, bəli, həmin şırımı doldurmaqla bərpa etmiş oluruq. Çünki bu görüntü biz çox narahat edir, həm yaşlı xanımları narahat edir, həm orta yaşlı narahat edir, həm də gəncləri. Məsələn, düşünün, tələbədir və yaxud da orta yaşlıdır, deyir, mən daim ağlamış kimi görsənirəm, daim elə bir gözünün altı şişib, daim yuxusuz kimi görsənirəm. Torba deyirlər, torba kimi görünür, bəli, bəli.
Burada da dolğudan istifadə edirsiniz. Bəli, dolğudan istifadə etmişik. Əgər orada torbalıq çoxdursa, biz onu yəni prosedura götürmürük. Biz onu mütləq göndəririk cərrahi əməliyyata. Əgər başlanğıc etaplardırsa, məsələn, burada hamısı başlanğıc etaplardır, orta çökəkliklərdir. Bu zaman biz əlimizdən gələni eləyə bilirik. Aha, aydındır. Digər şəkimiz varmı? Yenə bir burada burun. Da yenə, burada amma əməliyyatsız burundur. Burada əvvəlki şəkildə, yəni cərrahi əməliyyat olunmamış burundur. Xanımın böyük bir kompleksi var idi və orta yaş xanımı idi. Heç cür cərrahi əməliyyata getmək istəmirdi. Həm narkozdan ehtiyat eləyirdi, həm ümumiyyətlə böyük bir kompleksləri var idi ki, yəni bu yaşda istəmirəm cərrahi əməliyyatı icra edim. Yəni çox rahatlıqla düz bir burun. Burada nə baş verdi Nigar xan? Burada nə etdiniz? Burada da yəni eyni dolğulardan istifadə etdik. Burun üst hissəsini, burun hampını tamamilə düzəltdik və burada diqqət etsək, burunun aşağı hissəsi aşağı sallanmış vəziyyətdə idi və oranı dikləşdirmiş olduq. Yəni, həm düz burun, həm aşağı hissədən, həm yuxarı hissədən düzləşdirmiş olduq. O qədər şəkillərdə baxdım, gördüm və insan gözünə şahid olur. İnsan istəyir ki, bu dəqiqə verişdən çıxıb gəlsin, sizin yanınıza müraciət eləsin. Amma elə pasiyentləriniz olubmu ki, gəlib, amma siz demişsiniz ki, müəyyən bir vaxtdan sonra... Çox olub, əlbəttə çox olub. Misal üçün, daha çox hansı hallarda baş verir? Nə prosedur? Hansı prosedur istəyirlər? Ən çox nəyə qaytarıram? Siz bana soruşursunuz pasiyentlər. Mən ən çox qaytardığım pasiyentlər, indi eşidib də özləri əmin, yəni xatırlayacaqlar, ən çox qaytardığım pasiyentlər dodaq olur. Necə gözəl hərəkət edirsiniz, necə yaxşı edirsiniz? Çünki çox toxunmuram dodağı, yəni həqiqətən əgər həcm itkisi varsa, həqiqətən üz cizgilərinə uyğun deyilsə, məsələn gözlər iridir, burun həcmlidir, üz həcmlidir, dodaq həqiqətən incədirsə, o zaman toxunuruq. Amma sadəcə bütün cizgilər bir-birinə uyğundur, çox böyük dodaqlar istəyirlərsə, o zaman qaytarıq, yəni çalışırıq ki, izah eləyək ki, dəb deyil bu. Yəni, üzdə bir təbiilik qalmalıdır, mütləq olaraq təbiilik qalmalıdır. Biz siz ən çox qarşılaşdığım məqam nədir? Bax, ətrafımda bir neçə xanım var, yəqin onlar da izləyirlər 100%. Sanki öyrəşirlər artıq. Yarım qram, belə bir şey deyilə, mən tam anlamıram açığı, istifadə etməmişəm. Yarım qramdan sonra ikinci yarım qram istəyə bilərlər. Daha sonra bir qrama keçirlər. Yəni, doğrudur bunlar etmək? Bizim etdiyimiz maksimum bir qramdır. Heç bir dodaq dolğumuz yoxdur ki, 1 qram, yarım, 2 qram olsun. İkisi bir yerdə, alt üst bir yerdə. İkisi bir yerdə maksimum icra etdiyimiz 1 qramdır. 90% hallarda isə yarım qramdır. Yəni, yarım qramdan bizim baxış acımızdan bəsdir, kifayətdir. Bəs yaxşı, əks halda nə baş verir? Əks halda, dediyim kimi, biz başlayırıq pasiyenti izah eləməyə. Bəzən başa düşürlər, yəni 90% halda başa düşürlər. Onlar da nəticəyini görüb razılaşırlar ki, belə daha təbiidir. Daha əsas odur ki, heç kim bilməsin. Yəni, hətta bizdə belə bir-birimizdən zarafatları var da. Yəni, pasiyentimiz gələndə deyir ki, biz heç kim bilməsin seriyasından. Aha, hətta. Hətta, bəli. Yəni, əsasən təbiiliyə üstünlük verirlər. Yəni, gələn pasiyentlər artıq dediyim kimi təbliğatlar o qədər güclüdür ki, amma yenə də çox az bir qism olur ki, böyük dodaq istəyirlər. Onda da biz icra etmirik, təbii ki. Aydındır. Nigar xanım, nə demək istəyərsiniz? Bax, bizi hal-hazırda izləyən o qədər xanımlarımız var. Bəlkə də onlar nə yönətmək istəyərsiniz, hansı tərəfə? Misal üçün, biri mən özüm aynaya baxanda nə vaxt hiss eləyə bilərəm ki, mənim ən çox nəyə ehtiyacım var üzümdə, hansı dəyişikliyə ehtiyacım var, hansı prosedurlara? Siz ilk olaraq makyajsız halda göz-gözünüz baxacaqsınız. Bu çox baş verir. Və böyüdücü güzgüylə deyil, normal güzgüylə, normal məsafədən baxacaqsınız. Çünki böyüdücü güzgüylə ən ideal dəriyə baxsaq belə orada çox qüsurlar görə bilərik. Baxacaqsınız və onları birinci siz görəcəksiniz. Məsələn, birinci gördüyümüz əlamətlər nələr olur? Birinci, həmişə biz göz ətrafı, göz altı xəttlərimizi görürük. Mimik olaraq qırışlar əmələ gəlir. Ondan sonra başlayır nazolabial büküşlər əmələ gəlir. Yəni, ilk əlamət səthi qırışların əmələ gəlməsidir. İkinci əlamət artıq həcm itkisidir ki, artıq həm nazolabial nahiyyədə səthi qırış deyil, artıq şırım əmələ gəlir. Sonra yanaqda dediyim yanaq üç bucaq iki hissəyə bölən üzü aşağıya doğru üç bucaq görüntüsü verən, yəni bu xəttimizdir. O əmələ gəlir. Həcm itkisi ən sonuncu isə artıq sallaqlıqdır. Yəni bunlar əmələ gəldikdən sonra üz tamamilə aşağı sallanır.
Aha, bunları etap-etap biz qadınlar hamı bəzən xət yaranır üzdə, onu daha çox xanımlar hətta onu istəyirlər. O da yaşla əlaqədədir. Bəzən yoxsa irsi də olur. Çox az irsi olur, amma əsasən 30 yaşdan artıq başlayır. Aha, çox az olur ki, məsələn, 27 yaşda, 25 yaşda mimik hərəkətlərdən çox istifadə edən xanımlar yəni olur. Əsas xanımlara tapşıracağım nədir? Çalışın, danışanda az mimik istifadə edin. Mimik əzərlərdən az istifadə edin. O necə də mənə aid olan bir şeydir. Artıq alnımda qırışların yarandığını hiss edirəm yavaş yavaş. Çünki doğrudan da üzmə mikrofonu çox istifadə edirəm. Pasiyentlərim soruşurlar ki, necə? Deyirəm ki, onun məşqləri var. Siz qoyursunuz güzgünü qarşınıza, evdə boş olanda, işdə boş olanda. Güzgüyə baxaraq danışırsınız. Məşq edirsiniz. O məşqləri çox keçmişəm, amma Nigar xanım, özüm də bacara bilmirəm. Yəni, üzmə imkasını həddisiz dərəcədə istifadə edirəm. Bir sizinlə maraqlı gəldi, bir də kök olub, daha sonra əməlli başlı çəki atan xanımlarımız. Çox əziyyət çəkirik. Üzləri, misal, onlar da müraciət edə bilərmi? Ümid yerləri varmı? Bəli, bəli, çox müraciət edirlər. Çünki düşünün, pasiyentdə əvvəl üzündə heç bir problem olmur, çünki kilolu olur. Pasiyentin kompleksi olur çəkisinə. Çəkisini itirəndən sonra böyük komplekslər əmələ gəlir üzdə. Çünki həqiqətən üz sallanır, üzdə həcm itkisi əmələ gəlir, qırışlar ort meydana çıxır. Yəni, onu da dediyim kimi, yəni hissəbi olaraq yuxarı üzdə, orta üzdə və aşağı üzdə nə problem varsa hamısını... Hansı prosedurlar ilkin etapda həyata keçirilir, bax, o cür pasiyentlərdə? O cür prosedur, çəki itirilmiş pasiyentlərimizdə əslində, yəni biz birinci stadiya kimi baxmırıq, biz artıq bütün prosedurları etməliyik. Dolğu, botoks, yəni bunlar... Nə qədər gəlməlidir siyansa? Bir siyans gəlirlər, bunlar hamısı bir siyanslıq prosedurlardır. Aa, yəni, bir siyans? Bəli, bəli, bir dəfə gəlib, yəni üzü tamamilə dəyişikliyi yəni, vermək üçün. Yəni illərlə gedim, aylarla gedim, yox, yox. Bir dəfə birini, xeyr, digər xeyr. Bir gündə birini... Vaxtaşırı, yəni profilaktika olaraq gəlməlidirlər pasiyentlər. Bu, məsələn, bir revitalizasiya olsun, mezoterapiya olsun. Bu, biz pasiyentlərimizə deyirik ki, ildə iki dəfə gəlməlisiniz buna. Məsələn, ildə iki dəfə gəldib, üç seans, dörd seans üzünə baxım qəbul edirsən, yəni iynələr vasitəsilə biz ora preparatlar daxil edirik ki, bu bir 6 ay müddətində üzü normal olaraq saxlayır. Dərinin üst qatını, yəni normal saxlayır. Sallanmağın qarşısını alır, qırışların qarşısını alır. Bu cəmi ildə 2 dəfədir. Aydın. Yoxsa belə hər ay bizə gəlməlidir, bəzən, hər həftə gəlməlidir. Xanımlarımızda bəzən buxaqlar olur. Bəli, bəli. O cür xanımlar da müraciət edirmi? Müraciət edir, bəli. Buxaq nahiyəsində əsasən nə ilə işləyirik? Əgər orada pi toxuması varsa, yəni həcmli buxaqdırsa, biz ilk olaraq həmin pi toxumasını parçalanmalıyıq. Yəni lipolitiklər adlandırdığımız preparatlar var ki, onları vururuq, tətbiq edirik. Pi toxuması parçalanır. Sonra isə qalmış dəri bir balaca sallaq vəziyyətdə olur ki, biz onu artıq saplar vasitəsilə, kənar, məsələn, künclərdə, dolğu vasitəsilə, hətta botoks tətbiq edə bilirik boyunda ki, dərinin liftingin effektini vermiş oluruq. Aydındır. Düşünürəm ki, hal-hazırda xanımlar üçün çox maraqlı oldu. Mütləq yəqin ki, müraciət edəcəklər Nigar xanım. Və mən arzu edirəm ki, yaşı az olanlar... Vaxtında başlasınlar inşallah. Vaxtında. Vaxtında. Yəni 25 yaşlar gəlməsin. Bax 25 yaşından sonra müraciət edən xanımlarda normaldır. Normaldır. Bizdə necə biri var 20 yaşda müraciət edib, məsələn, burnunda da defekt və ya da dodağında da defekt. Biz bunu qəbul edirik. Amma 20-23 yaş biraz öncə danışdığımız o komplekslər, onlar yaşlanma ilə müraciət etməsindir. Yəni 20 yaşda, 23 yaşda yanağım kiçikdir, yanağımı böyüyüd. Məsələn, qaşım aşağıdır, qaşımı qaldır. Əksinə daha qoca görsənəcəklər, daha yaşlı görsənəcəklər. Aydındır. Çox sağ olun, çox xoş oldu sizinlə söhbət eləmək. Əməliyyatsız üsullarla plastika, bax, bununla bağlı danışdıq. Siz bizi izləyən tamaşaçılarımız və qonağımız Avrasiya Hospital Estetik Mərkəzinin rəhbəri, estetik dermatolog doktor Nigar Rəsulova idi. Və hal-hazırda sponsorlarımıza təşəkkür etmək istəyirəm. Dünyagöz Bakı Xəstəxanası, Türkiyənin məşhur Dünyagöz Xəstəxanalar Şəbəkəsi Türkiyəli uzman və professor heyəti ilə fəaliyyət göstərir. Hazırda göz müayinəsi 25 manatdan başlayan qiymətlərlə və əməliyyatlara möhtəşəm endirimlər davam edir. Bundan əlavə dünyaca məşhur cərrah oftalmoloqları dəvət edir ki, Azərbaycanlı xəstələr xarici ölkələrə getmək məcburiyyətində qalmadan elə Azərbaycanda bu dünyaca məşhur oftalmoloqların müayinə, müalicə və mətlərində olsun növbəti gələn həkimlər göz estetiyi, orbita cərrahisi sayəsində
tanınmış dosent doktor Altuğ Çetinkaya katarakt, lazer, presbiopiya, korneya xəstəlikləri sayəsində uzman olan Haluk Talo, çəp gözlük, ROP, katarakt xəstəlikləri sayəsində təcrübəli professor doktor Halil İbrahim Altınsoy, retina, üveyt, katarakt sayəsində uzman Erkan Ünsal olacaqdır. Xatırladaq ki, bu həkimlər hər biri bir neçə günlük Bakıda olur və buna görə elə indi zəng edib uyğun zamana randevu ala bilərsiniz. Ətraflı məlumat üçün 012 404 44 69 nömrəsinə zəng etmək mümkündür. Bir daha təşəkkür edirik sponsorumuza. Növbəti sponsorumuz Romatem Fizioterapiya və Rehabilitasiya Mərkəzidir. Türkiyədə ilk fizioterapiya və rehabilitasiya xəstəxanalarından olan Romatem Xəstəxanalar Qrupu Bursa, İstanbul, Kocaeli və Samsunda xidmət etməkdədir. Fizioterapiya, reumatologiya, nevrologiya, nitq fizioterapiyaları, ergoterapevtlər, idmançı fizioterapevt uzmanları ilə iflic, uşaq iflici, bel və boyun disk yırtıqları, artrozlar, nitq qüsurları, revmatoloji xəstəliklər, nevroloji xəstəliklər, nəfəs yolları fizioterapiyası, ürək ağciyər rehabilitasiyası, çiyin, bud və diz protezi sonrası rehabilitasiyası, yüksək texnoloji cihazlar, yerimə və əl robotları ilə həm yataq rejimində, həm də ayaqda xidmət göstərməkdədir. Əlaqə üçün 055 55 54 29 nömrəsinə zəng edə bilərsiniz.